Kanalımız Erməni şərəfsizləri tərəfindən şikayət olunur. Videonu bəyənib kanala abunə olun ki, Ermənilər kanalı şikayət edə bilməsin. Rəylərdə Xankəndi Azərbaycandır yazmağınızı xahiş edir. Qarabağla bağlı Qər və Rusiyanın yarışı başlayıb. Hər iki cəbhə öz masasında əldə olunan razılaşmanın icrasına çalışır və hər iki masadakı razılaşmalar bu və ya digər formada Bakının maraqlarına uyğundur və bu vəziyyət Azərbaycana təzyiq imkanlarını da azaldır. Moskva bizim masada əldə olunan razılaşmalar yerinə yetirməlidir desə, Bakı razıdır. Analoji hal Qərbə də aiddir. Hər iki cəbhə onu da anlayır ki, Azərbaycanın maraqlarına uyğun olmayan şərtlərdə Bakının alternativi var. Bu baxımdan tərəflər Ermənistan üzərində oynayacaqlar. Lavrovun Mirzayana dedikləri də bununla bağlı idi. Qərbdən də İrəvana müxtəlif vədlərin gəlməsi mümkündür. Maraqlı mənzərədir. Sanki Əliyev kartları paylayıb və oyunu izləyir.